Fəri, sən dedin, mən kimdən dəstək istəmişəm ki, mən də xalq dəstək olayım, mən də görsəm. Nə üçün mən heç kimdən dəstək istəməmişim? Bu bir. İkincisi də ki, mənim sənə, yəni, nəyisə açıqlama vermək kimi məcburiyyətim yoxdur. Bu layihənin budur rəhbəri var, layihənin rəhbəri hər şeyi gözəl görür, gözəl də bilir kim nədir, kim nədir. Çox dəxilsiz, uşaqlar, xırt-xırt eləyir, texniki problemlərdir, bu hamısı ötürücü iləndir burada. Xüsusi kameralarda, xüsusi mikrofonların dalğaları qarışır. Ərazidə, yəni bilirsiniz də, məsafə falan, ötürücülər bir-birinə xalla, ona görə arada xart-xırt eləyir. Diqqətli olun, kameralar robotdur uşaqlar, keçib gezməyin. Vay Asif, tazla çatanmayacaq abi. Ay Azər, mən bir söz demək istəyirəm. Diqqət, Ləmandan söz gəlir. Valla, bir kişi olaraq heç yaraşdırmıram. O xanım tutaq ki, sənə yazıb da. Qızları keçmiş sizi bəzilərvisi. Lab tutaq ki, sənə yazıb, sənə indi yazıb, sən onu burada niyə deyirsən? Ayıbdır ya, valla çox ayıbdır. Çox ayıbdır, həqiqətən. Başın bıraxın da o mövzun, Ləman. Yaraşmıraq oğlan elə hərəkət. Çıxan iştirakçı haqqında danışma. Diqqət. 8 dəqiqə vaxtımız var, buyurun. Son saniyələr sizə, dəqiqələr sizə işləyir. Uşaqlar, çox xahiş edirəm. Yenə də məndən öz dəstəyinizə əsirgəməyin. Kimi qadınlara keç. Mən elə gəl ki, mən burada qalmağa layiq bir iştirakçıyam. Mən azından bugünkü günə inşallah qədər istər özümü aparmağımda, davranışımda, etik qaydalarımda heç kimə yəni hörmətsizlik belə eləməmişəm. Yenə də qərar sizindir, seçim sizindir. Yenə də fikri bizə, seçimimizə hörmətlə yanaşaram. Məsləhət isə Bəhruzu, məsləhət isə məni. Yəni, bu gündə olmasa sabah ola bilər. Yəni, bu gündən hamımız üçün var. Son dəfə səsi deyirəm. Son dəfə səsi deyirəm. Diqqət. 114 min Pəri xanımdır. 42 min Bəhruzdur. 114 min Pəri xanım, 42 min, sakit! Bir dənə üzr istəyirəm, Bayram Nurlu mənə mesaj yazıb ki, orada bildir ki, Pəri Mərd xanımdır və bizim dostumuzdur, Bayram indi yığır məni, Bayram sən sözünü çatdırıram. Yazır ki, dostlarım yanındadır Pərinin, yəni mənə bildirdi ki, bu mesajı çatdır orada. Bayram, çox sağ ol, Bayram Nurlu, çox sağ ol. Allah səndən razı olsun, sən mənim canımsan. Sən elə öz varlığın, sən adın, varlığı mənim üçün bəsdir, əziz dostum. Yəni, mən də həqiqətən istəsəm, yəni, burada bugünkü gündə, yəni, elə də mən böyük bir dəstəkçi də, köməkçi də çağırmamışam. Amma lazım olsa, dəstəyimiz də var, dostlarımız da var. Hələ bir kəlmə bəsdir, bir də deyərəm, ya bizimkilər, hamısı gələr, yəni, problem yoxdur. Seçim sizindir uşaqlar. Yenə də ehtiyac. Son 6 dəqiqə. Bəhər olsun. Aycan. Bəlkə son dəfə nəsə bir çağırış eləyəsən. 60 min xal gerilərsən. Bu ilə kimi burada olduğuma görə bütün izləyicilərə təşəkkürümü bildirirəm. Yaxşı ki varsınız. Başda Azər müəllim olmaqla. Dəstək olan xətrimi istəyən hər bir kəs sağ olsun. Vaxt var idi haralardaydım köhnə paltarla. İndi şükür Allah haralardayam. Bugünümüzə də çox şükür. Gəlib az çox tanınmışıq. Məqsədim aktyorluq idi. İnşallah aktyorluğa doğru gedirəm. Dəstək olan hər bir kəs var olsun. Siz məni layiq görsünüz, utduracaqsınız. Layiq də görməsiniz, canınız sağ olsun. Amma bayaq ki, seçimdə 2,3K insan izləyici kütlə mənim qalmağımı istədi, sevdi məni. O mənə bəsdir ki, kütlə gəl, məni sevir. Gəl bir də səs vermə qoyaq. Bir də səs vermə qoyaq. Gülmə işarəsi, gülmə işarəsi, Pəri xanımda ağlamaq işarəsi Bəhruzdur. Tamaşaçının fikrincə kim qalmalıdır? Gülmə işarəsi Pəri xanım, ağlamaq işarəsi Bəhruz. Son 5 dəqiqə, bir daha deyirəm, 5 dəqiqədən sonra özüm stop verməmiş, səs vermə stop olmayacaq. Bu 5 dəqiqə yayımın gedişatının bitməsidir. Mən çıxıb studiyada səsmən deyəcəm stop. Hamı Bəhruzun qalmasını istəyir. Mən qalibəmiş o, Allah Allahın canlarını sağlar. Yəni bu tamaşaçının fikridir. Onlar da insandır da abi. Hər şey jeton həll edir. Bilirəm jeton həll edir, amma onlar da insandır da. Onlar şeydir, paneldir, onlar da incam adamlardır. Təbii ki. Və hörmətlə də yanaşırıq insanların. Bəlkə də onların içində jüton atan da var, birlik atan da var, bəlkə də atan da yoxdur. Bəli, bəli. Amma öz fikrini bildirir. Təəssüf olsun ki, biz bu səs verməni də əlavə eləyə bilsəydik, daha yaxşı olardı. Bunun metodu yoxdur yəni. Evi. 3000 insan. Pəri xanım heç 1000 ola bilmir. Yəni, reallığı deyək. Yəni, 3000 insan bu dəqiqə Bəhruzun qalmasını istəyir. Hətta 3100. Pəri xanım 1000 ola bilmədi. Sizin rəyüzdə udumu 860 nəfər.
13.100 nəfərə qarşı. Bəhruzun sevənləri də var. Bəhruz bir əldə özünü doğrultsaydı, bəlkə də başqa cür olardı. Allah canımızı sağ eləsin. Bəlkə də başqa bir fikir olardı. Bəhruz özünü bəlkə də ifadə edə bilmədi. Ola bilər. Ola bilsin ki, Bəhruz ifadə edə bilsəydi, daha fərqli olardı. Fərih xanım da doğru düzgün ifadə edə bilmir özünü. Bəhruzun da bir səhvliyi, yanlışlığı var ki, məni xalq dəstəkləyir. Amma bir şeyi yanında saxla ki, Fərih xanım da xalq dəstəkləyir. Onu Afrikadan dəstəkləmirlər. Diqqət, son 3 dəqiqə 33 saniyə. Bu arada bütün sponsorlara, Uniclinic'ə, Hüseyin Cavid Parkın yanında yerləşənə, Doğuş şöbəsindən başqa bütün ümum cərrahiyyə şöbəsi və check-up mayları mövcuddur. Bakıya gələ bilməyənlər Afşeronda yerləşən Türkmed Klinikasına müraciət edə bilərlər. Energetik içkilərə görə Plus Power bütün dükanlarda satılır. Gün ərzində kişi içmək tövsiyə edilir. Balıq evi Mingəç evi Neçirə metrosunun yanında indi gedirik oradan canlı yayım açacaq. Bəyoğlu bizim qidalanmamızı təşkil edir. Ayna Sultanovanın yanında. Rəşad 52. Və bir şeyi də xatırladım ki, biz sıralamasız yayındayıq. Bizim sıralamamız olmaya bu qədər insan var. Hər birinizin qarşısında baş əyirəm. Baş əyirik. Yaralı, öpürəm. Merinos Xallı Sədərət Tül Mərkəzi. Sədərətə yerləşir pərdə. Merinos, öpürəm xallıya, pərdəyə. Və bağ mebellərinə görə. Sabitim mənim. VBK Arsa təşəkkürlər. Sabit Hüseynov. Dəyərli Vayner, əziyyət çəkən insan, kütləyə əsl lazım olan insanlardan biri. Son 2 dəqiqə yarım. Səsləri bağlamıram. Xaqocanın iradı ilə, digərlərinin ay güya şəffaflıq yoxdur, səs verməni bağlamıram. Səs verməni bağlamıram. Hər şey gözünüzün qabağındadır. Bu dəqiqə ağıllı oyunçu olsa, ağıllı oyunçu olsa, Pərik xanımı uzaqlaşdırardım. Ağıllı oyunçu olsa. Çünki güclü oyunçudur. Bəhruzu isə sabah oyuna uzaqlaşdırardım. Mən belə olsaydım, belə eləyərdim. Amma Pərik xanım da zəif deyil. Qəşəng dəstəyi var. Kənardan dəstəyi var. Kraliça, təşəkkürlər. Yəni, mən öz fikrimi deyirəm, ha, bu oyun qaydasını. Tirad, Mura, Furaz. Çünki sənin güclünü göndərirəm, sənin başqasından eynən. Sunqayt da güclü bərbər. Həmin zəif oyuncunu da zəiflədim, sabah zəifi göndərirəm. Bu açıq kartlardır. Örür, bako. Bəlkə də onu çizdə eləyən olacaq, ha. Bəlkə də çərdən onu eləyən olacaq. Amma öz adından, yox fərqli adından. Pəri xanım, hamı sizə öz kasından, öz adından ata bilər. Amma kənardan sizə jeton da attırıb buradan yollaya bilər. Bilirsiniz bu nə deməkdir? Bəhru zəif daxı. Siz güclüsünüz. Özü çıxarda bilməyəcək. Sizlə pis olmayacaq. Düşmən qazanmayacaq. Amma Bəhruzu, Bəhruzun əlinə sizi yollaya bilərlər oyun axırında. Amma Bəhruzu isə sabah mədəni şəkildə, zəif şəkildə göndərəcəklər. Bax, bunlar taktikadır, ay millət. Mən bunu demək istəyirəm sizə. Oyunun kartları, gedişatı var. Ləma, Xaqocan, əjdahalar var, Sevinç, Vüqar, Nadirov. Yapışmısın Hüseyinlən. Hüseyin o. Hüseyin hardan oyunu idarə elədi, başlıdır. Hüseyini mən güclə danışdırıram. Öpürəm, qardaşlar. Başlıca dinlərəm. Hüseyini mən güclə danışdırıram. Hüseyin necə oyunu idarə elə bilər? Oyunu idarə eləyən burada əjdahalar var, Vüqar, Nadirov, Xaqocan, Ləma, Sevinç. Riyad da Hüseyindir bu. Riyad çox gözəl təfəkkürlü insandır. Amma Riyad onu düşünmür. Xalqın qəlbinə gəyər, iştirakçının qəlbinə deyərəm. Aa, qəlb yox, burada piraniyalar var, qardaş. Və mən bir daha deyirəm, Pəri, diqqətdə ol. Sonda özləri səni başqadla, sifarişlərlə atdırıb, səni buradan yola sala bilərlər. Və Bəhruzu sabah zəif oyunçu kimi yola salacaqlar. Diqqətli olsanız, hər şeyi oyun sonunda görəsiniz. 10 saniyədən sonra oyun yayım deyənəcək, mən geri sayacağım. Mən geri saymamış işinə bitmir. Mən geri sayacağım. Sifarişdir Fərqanə atıb, yoxsa mən atardım. Sifarişdir. Hə, Fərqiş sifarişdir atıb, yoxsa... Bəli, sifarişdir Rəşad bəy. Fəzişdən Fəriyə. Otur, otur, otur. İkinci paket gəldi. Hə, güzgü. Fəzişdən Fəriyə gəldi bir TikTok'da. Geri sayıram. Əmin qoca çox sağ ol. İmrad, canımsan mənim. Çox sağ ol uşaqlar. Allah 9, 8, Emin, 7, 6, ya, bizimki. Eve gidiyor değil mi? 5, 4, 3, ay, çok sağ ol. Canımsan 2, benim. Emin çok sağ ol. 1. Üzü üzü güldürən insan getdi qardaşlar, öpürəm.
Heykelli Camii'nde görüşmek üzere. Stop, stop, stop. Musikini aldım. Bu dakika 11 bin izleyici size bakır. Abi, son bir xayişim var. Oradan Survivor mahnısını koş da o gedir ya o. Survivor'da mahnı var. Gedir ya o koş da sağla. Dikkat çağlar. Ada konseyi müziği, Bəroz, ada müziği. Sana kimse diyebilir indi haksızlık oldu. Ne tane yani? Gözümün kabağında xalları görsen. Ha o hiç de. O ben hep sözüm bilmem ki. Her bir şey görsünüz. Bəli, o deyip defki. Ben kartları açmakla, bəşteylə deməklə gördüm. Belki de işte daldaki iştirakçıların əlini de yandırdım. Hansı ki yazışırdılar.